Sumqayıtda koronavirusun yayılmasının qarşısını almaq məqsədi ilə reyd keçirilib. Polis idarəsinin əməkdaşları şəhərin küçə və prospektlərində əhalini maskadan istifadə etməyin vacibliyi barədə məlumatlandırıblar. İctimai nəqliyyatda maskadan istifadə etməyən sərnişinlər və sürücülər də Sumqayıt şəhər dövlət yol polisinin əməkdaşları tərəfindən müəyyən edilib. Tibbi maskadan istifadə etməyən sərnişinlər avtobuslardan düşürülüb, sürücülərə xəbərdarlıq edilib. Hörmətli vətəndaşlarımız, xahiş edirik. İlk növbədə də sürücü sizdən tələb edirik. Qoruyucu maskanı düzgün istifadə edin. Taksilərdə şəffaf arakəsmələrdən istifadə etməyən sürücülər, eləcə də avtomobilin ön oturacağında əyləşən sərnişinlər barədə də tədbirlər görülüb. Reydlər zamanı şəhər ərazisində yerləşən obyektlərdə sosial məsafəni gözləməyən şəxslərə xəbərdarlıq olunub. Mağazalara maskasız daxil olan alıcılar və həmin obyektlərin əməkdaşları cərmələnib. İnsanların sıx toplaşdığı bank və digər obyektlərin qarşısında sosial məsafənin gözlənilməsi polis əməkdaşları tərəfindən təmin edilib.